Кабан, передай привет азербайджанцам. Я передаю своим братьям азербайджанцам огромное спасибо, что они нас поддерживают. Ben Azerbaycanlıyım. Əslən Azərbaycanlı olan Ukrayna vətəndaşı Samir Rüstəmovun Xersonda olarkən görüntüləri yayılıb. Ukrayna Milli Qvardiyasının polkovnik leytinantı olan həmvətənimiz bir müddət əvvəl Ukrayna ərazi bütövlüyü uğrunda işğalçı Rusiya ordusu ilə döyüşdə qəhrəmancasına həlak olub. Allah rəhmət eləsin. Mən Azərbaycanlıyam. Sağ ol. Hamımızı öpürəm, sevirəm hamımızı. Bu da Xersonun kəndidir. Yani işgaldan azad olunmuş, bizi böyle karşılıyorlar burada. Bu da Gruzi arkadaşımız. Da o vardı. Akşi. Пацаны, передайте привет, пожалуйста. Привет, пожалуйста. Армяне Гондонов. А ну. Слава Украине!